Ermənistan Azərbaycanın ərazi bütövlüyünü tanıyıb. Bu barədə Praqada Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev, Fransa Respublikasının Prezidenti Emmanuel Macron, Avropa İttifaqı Şurasının Prezidenti Charles Michel və Ermənistan Respublikasının Baş Naziri Nikol Paşinyan arasında baş tutan görüşdən sonra Yelisey Sarayının rəsmi saytında dərc edilmiş bəyanatda deyilir. Sənəddə vurğulanıb ki, Ermənistan və Azərbaycan Birləşmiş Millətlər Təşkilatının nizamnaməsinə və hər iki tərəfin bir-birinin ərazi bütövlüyünü və suverenliyini tanıdığı 1991-ci il Alma-Ata bəyannaməsinə sadiqliklərini təsdiqləyiblər. Onlar təsdiqləyib ki, bu, sərhədlərin delimitasiyası komissiyasının işi üçün əsas olacaq və oktyabrın sonuna dək sərhəd komissiyalarının növbəti iclası Brüsseldə baş tutacaq. Ermənistan Azərbaycanla sərhəddə Avropa İttifaqının mülki missiyasına yardım göstərməyə razılaşıb. Azərbaycan bu missiya ilə ona aid olduğu dərəcədə əməkdaşlığa razılıq verib. Missiya oktyabr ayında fəaliyyətə başlayacaq və maksimum 2 ay müddətində davam edəcək. Missiyanın məqsədi güvən yaratmaq və öz hesabatları vasitəsilə sərhəd komissiyalarının fəaliyyətinə töhfə verməkdir deyə bəyanatda qeyd olunub.